Sizin son səfəriniz Avropa İttifaqının görüşlərinizə bağlı soruşmaq istəyirəm. Bu görüşlərdən nə başa düşülür? Yəni Avropa təəssüratı sazişi imzalanacaq mı gəlmək? Əslində çox maraqlı görüşlər oldu. Bir neçə komissiya komissiyalarda görüşlər oldu. Hansılar ki birbaşa Azərbaycanla, Azərbaycan bu regionla məşğuldular. Həm Avropa Birliyi Xarici İşlər ofisinin departament rəhbərliyi ilə görüşümüz oldu. Əsas gözlənti ondan ibarət idi ki, bu imza müqavilənin imzalanmasına Avropa Birliyində maraq var. Və bizə deyilən məlumat da ondan ibarət oldu ki, Azərbaycan hökumətində də buna maraq var və bəzi detallarla bağlı ciddi və gərgin müzakirələr gedir. Və istək də ondan ibarətdir ki, may ayına qədər bu müqavilə imzalansın. Çünki may ayında Avropa Birliyində yeni parlament seçkiləridir, yeni deputat seçkiləridir. Çox güman ki, may ayına qədər imzalanma baş tutmasa, növbəti parlamentin tərkibi ilə bağlı müddət uzanacaq və növbəti parlament toplanandan sonra komissiyaların verdiyi qərara görə müqavilələrə yenidən baxılma ehtimalı da var. Ona görə bildiyimiz qədər ilə, bizə deyilən məlumat qədər ilə həm Azərbaycan tərəfdən, həm Avropa Birliyi tərəfdən bu müqavilənin imzalanması ilə bağlı hərəkətlilik var. Amma müəyyən problemlərin də olduğunu görürdük. Əsasən də bu müqavilə çərçivəsində Azərbaycanda haqq və azadlıqlarla bağlı alanın genişləndirilməsi ilə bağlı Azərbaycan hökuməti də müəyyən addımlar atmalıdır. Və bugünə qədər bəzi addımlar atılıb, bu əf formanını götürsək və digər addımları götürsək, amma bu yetərli deyil və institusional dəyişiklik deyil, yəni qanunvericiliklə də bağlı dəyişikliklər olmalıdır ki, Azərbaycanda bundan sonra haqq və azadlıqların problemləri ilə bağlı Avropa Birliyi ilə Azərbaycan arasında gərginlik yaşanmaz. Mənim diqqətim bir məsələdədir ki, bu xarici işlər nazirliyi görüşəndə. Burada əsasən insan haqları məsələsi ilə sanki elə bil ki, ikinci planda keçmişdir. Əslində dövlətlər arası və yaxud da Avropa Birliyində bir böyük bir dövlət kimi təsəvvür etsək, çünki Avropa Birliyi ölkələrinin maraqlarını müdafiə edən bir təşkilatdır. Və onlar təbii ki, dövlətlər arası münasibətlərdə əsas ciddi müzakirə məsələləri iqtisadi, siyasi əlaqələr olur. Enerji təhlükəsizliyi, regional təhlükəsizliyi, çünki Azərbaycan çox qəliz bir bölgədə yerləşir deyə, həm Rusiya ilə münasibətlərin, İranla münasibətlərin hansı səviyyədə olmağı və bu məsələlər doğrudan da ağırlıq təşkil edir. Bu məsələlər ətrafında daha geniş müzakirələr olur. O ki, qaldı insan haqları məsələsində biz hər bir görüşdə bu məsələni dəfələrlə qaldırmışıq, vurğulamışıq ki, burada olan problemlər aradan qaldırılmalıdır və bugün də məhbəs həyatı yaşayan Seymur Həzi ilə də bağlı, Əfqan muxtarlığı da bağlı və digər siyasi məhbuslarla da bağlı məsələləri qaldırırdıq. Və onların da məsələdən xəbərdar olduğunu bildik. Yəni, gördük ki, məsələlərdən xəbərdardılar. Amma bizim yanaşmamız və təklifimiz ondan ibarət idi ki, bütün görüşlərdə. Ümumiyyətlə, Azərbaycanda bir daha siyasi məhbus məsələsi həll olunsun, kökündən həll olunsun. Yəni, bu qrup-qrup hala çevrilməsin, bir insanları buraxıb digərlərin həbs olunması ilə nəticələnməsin. Ümumilikdə bu problem kökündən həll olunsun və kökündən həll olunması üçün də ciddi siyasi dəyişikliklərə və qanunvericilik səviyyəsində dəyişikliklərə ehtiyac var. Amma ikinci planda olduğu və dövlətlərarası münasibətlərdə arxa planda olduğu bir həqiqətdir. Bunu da dediyim kimi obyektiv səbəb ondan ibarətdir ki, ciddi başqa maraqlar məsələsi var, əsasən də təhlükəsizlik məsələləri ilə bağlı və çox zaman danışıqlarda bu məsələ önə çıxır. Mən bir məsələ çox maraqlandırdı, ESİN qədirliyinin statusu oldu. Bu danışıqlarda bizə dedilər ki, Azərbaycanda bəzi müxalifət qüvvələri Bərtuat sazişinin imzalanmasından maraqlı deyil. Bəli. Mən təsəvvür edirəm ki, bu Avropa Birliyindən əsasən real müxalifət partiyaları danışıqlar aparır. Müsavat, AXCP, bir də real partiyası deyil. Bu hansı partiya ola bilər ki, bu? Açığın deyim ki, ad çəkmədilər və bu da normaldır. Bu tipli diplomatik görüşlərdə konkret adların çəkilməsi əslində etikaya ziddir. Yəni, diplomatik etikaya da ziddir, beynəlxalq görüşlərin fəlsəfəsinə də ziddir. Amma həmin insanların nədən bu addım bu çağırışların etdiyini də mən güman edə bilərəm. Çünki bəzi müxalif kəsimlə olan insanlar düşünürlər ki, indi bu müqavilənin imzalanması bir fürsətdir. Bu fürsətdən istifadə edib Azərbaycan hakimiyyətinə daha ciddi
ciddi təzyiqlər etmək mümkündür və bu mümkün olan təzyiqlərin nəticəsində də müəyyən daxilində olan problemlərin, siyasi məhbuslarla bağlı, siyasi azadlıqlarla bağlı olan problemlərin həllində irəliyə bir addım atmaq olar, mümkündür müqavilədən istifadə edərək. Amma problem ondan ibarətdir ki, müqavilənin çox dar bir zaman koridoru var. İndi imzalanmasa çox böyük uzanma ehtimalı var. Yəni bir neçə ildə uzanma ehtimalı var. Bizim mövqeyimiz ondan ibarətdir ki, Avropa Birliyi ilə istənilən Azərbaycanın müqavilələrinin imzalanması ümumi işimizin xeyrinədir. Bütün cəmiyyətin, müxalif kəsimin, sivil toplumun ciddi xeyrinə işləyəcək. Çünki o müqavilələr bir tərəfli yol deyil. İki tərəfli yoldur. Yəni, Avropa Birliyi üzərinə müəyyən öhdəliklər götürürsə müqavilə ilə, Azərbaycan tərəfi də məcburən müəyyən öhdəliklər götürəcək. Və bu iki tərəfli yolun nəticəsində, bu müqavilənin açdığı fürsətlər pəncərəsi nəticəsində Azərbaycanda müəyyən dəyişikliklərin baş tutması üçün imkan yaranacaq. Mən gəlir ki, bu hakimiyyətdə də bəzi qüvvələr bu sazişin imzalamasına maraqlı deyil. Və bəzi müxalifət qüvvələri də ortaq maraqlar var sanki. Elə bir tendensiya müşahidə olunur. Sizcə bu ehtimal olaraq bu böyük mümkündür belə bir maraqların toqquşması olması, daha doğrusu uzlaşması olması. Çünki hakimiyyət daxilində çox güman ki, Rusiyaya bağlı ciddi bir elita var, hakim elita var və Rusiya ilə çox ciddi işləyən. Müxalifətdə olub-olmamağını mən deyə bilmərəm. Çünki nə vaxtsa Azərbaycanda şəffaf seçkilər olacaqsa, arxivlər açılacaqsa çox şey biləcəyik. Amma indiki şəraitdə, müxalifətdə ya bilməməklikdən və yaxud da birgə hər hansı bir maraqlar çərçivəsində əlaqələrdən bilmirəm nədən doğur bu məsələ. Amma bu məsələdə müəyyən məqsədlərin üstə düşməsi təəssüf doğurur. Çünki Rusiya tərəfi bu müqavilənin imzalanmasının qəti əleyhinədir. Və Azərbaycanın istənilən halda bu müqavilədən kənarda qoymağa çalışır. Deməli, biz Rusiyanın bu təzyiqlərini neytrallaşdırmaq üçün müxalifət olaraq və əlimizdən gələn hər hansı bir addım varsa, bunu atmalıyıq ki, müqavilə imzalansın. Yəni, təkrar edirəm, bu ölkə üçün vacibdir, bizim hamımız üçün vacibdir. Bu bir tərəfli yol deyil, iki tərəfli yoldur və iki tərəfli yolun olması müəyyən fürsətlər açacaq. Ona görə də belə bir ehtimal var. Bilmirəm indi bunlar, əli bir məqsədə xidmət edirlər, ya təsadüfən belə alınıb, bunu mən demək üçün əlimdə kifayət qədər faktlar olmalıdır. Amma ən azından onu bilirəm ki, hakim elitanın daxilində ciddi bir maraq qrupu var ki, bu müqavilənin imzalanmasını sabotaj eləmək istəyir və bəzən atılan addımlar da bu sabotaja xidmət edir. Bu sabotaj bizim Qusun bayramlanmadı bunun həbsi. Çox böyük ehtimal bəli. Çünki heç bir məntiqə sığmayan bir hərəkətdir. Çünki əff olundu və qiyasla bayramın əff olunması çox böyük sürpriz oldu hamımız üçün. Çox böyük sevincli hadisə oldu. Çünki o insanların uzun müddət həbsə məhkum olunmuşdular və belə tezliklə həbsdən azad olunması hamımız üçün çox vacib idi və çox yaxşı da bir xəbər oldu. Və bu həbsdən azad olunmuş gənclərə yenidən təzyiqlərin olması və sutkalıq həbsə məruz qoyulması tam bir məntiqsizlikdir. Əgər bunların çöldə olmasını istəmirdilərsə, heç əfəs almazdılar, elə çölə də çıxmazdılar bunlar, yəni azadlığa da çıxmazdılar. İndi azadlığa çıxdıqdan sonra bu addımların atılması mənə elə gəlir ki, müəyyən dairələrin, özə bu yeni başlayan bir proses deyil, yeri gəlmişkən, keçən ilin sonundan bu proses başlanıb, müəyyən provokasiyaların olması, elə Mehman Hüseynovla da bağlı hadisələrin olması bir yöndən buna bağlama olar. Çünki çox ciddi bir lobby qrupu var hakim elitanın daxilində və Azərbaycan rəhbərliyinin də borcudur ki, getdikcə bu elitanı neytrallaşdırsın, çünki ölkəmiz üçün ciddi təhlükə mənbələrindən biridir. Məhəmmədə, tez ciddi hakimiyyət daxilində ciddi lobby qrupu var. Məncə, bu hakimiyyət həmən ciddi lobby qrupuna da dolayısıyla dəstək verən müxalifət daxilində qrup var. Ola bilər, mənim xatırlayıram, biz Realı təzə yaradanda bizim əsas tezislərimizdən biri ondan ibarət idi ki, bu sistem, ümumilikdə bu sistemin əleyhinəyik. Azərbaycanda oturuşmuş çox eybəcər bir idarəetmə və siyasi sistem var. Və istər-istəməz bəzi siyasi təşkilatlar bilərəkdən və yaxud da bilməyərəkdən bu sistemin bir parçasına, bir detalına, bir vintinə çevriliblər. Bunu mən ümid edirəm ki, bilərəkdən etməyiblər. Amma çox belə böyük ehtimallar var ki, bəzi hadisələri analiz edərkən görürsən ki, bəzi addımlar heç də təsadüfdən doğmur. Təsadüfdən doğmur. Ya ciddi savad problemi var, dünya görüşü problemi var, ya da bir-biri ilə əlaqəli var. Çünki köhnə sistemin
demontaj olunması, hansına ki biz çalışırıq və bunu əlimizdən gələn edəcəyik bunun üçün. Köhnə sistemin demontaj olunması, tamamilə yenilənməsi, yeni bir idarəetmə formasının Azərbaycana gəlməsi bütün iqtidarlı müxalifətli köhnə sistemə öyrəşmiş oyunçular üçün siyasi kariyeranın sonu olacaq. Çox sizin görüşləriniz fonunda yəni ölkəyə qayıtdınız və məlumat verdiniz. Görüşlər var idi, Facebook statuslarınız oldu. Və deyək, bu sizin elə eyni müxalifət düşərgəsində qısqanclar müşahidə olundu. Arif Əhmədov bunu açıqlamadı. Bəli. Necə düşünürsünüz? Bu nə qədər sizə qarşı bir qısqanclardır yoxsa açığı bilmirəm. Yəni çox böyük ehtimal burada müxtəlif komponentlər var. Həm qısqanclıq var, həm əlaqələrimizin daha geniş olduğundan doğan bir art niyyət var ki, ola bilər. Azərbaycanda belə bir çox təəssüf ki, belə bir fikir formalaşdırırlar cəmiyyətdə illərlə. Elə köhnə müxalifətin də burada çox ciddi günahı var ki, Azərbaycanda dəyişiklik ancaq xarici qüvvələrin təsiri ilə mövcuddur. Ya Avropanın, Amerikanın təsiri ilə mövcuddur, ya da Rusiyanın təsiri ilə mövcuddur. Biz kökündən bu fikrin Azərbaycanda hakim olmasının əleyhinəyik. Azərbaycan xalqının özünün əlindədir dəyişiklik və Azərbaycan xalqı özü etməlidir dəyişikliyi. Amma bu fikir müəyyən geniş yayılıb deyə cəmiyyət arasında. Belə bir qısqanclıq yaranır ki, realın belə əlaqələri varsa Avropa Parlamentində, Avropa Birliyi diplomatları arasında belə çox intensiv görüşlər keçirirlərsə, deməli, hər hansı bir formada Avropa Birliyi və yaxud da Avropa məkanı realı dəstəkləyir, başqalarını yox. Əslində, bu tamam kökündən yanlış bir fikirdir. O mənada yanlışdır ki, bizim bütün görüşlərimizdə biz Azərbaycanda necə bir sistem, necə bir ölkə qurmağımızı bəyan eləmişik və bunun seçki yolu ilə qalib gələrək, səslərimizin qoruyaraq Azərbaycanda ciddi bir dəyişikliyə nail olmağımızı istəymişik. Arif müəllimin statusuna gəldikdə isə çox təcrübəli bir insandır, təcrübəli bir diplomatdır və təcrübəli diplomatdırsa da, keçmiş diplomat olsa belə, o anlamalıdır ki, bu tipli görüşlərdə danışıqların mövzusu və danışıqların istiqaməti haqqında görüş iştirakçılarının çox açıq şəkildə sonradan hər hansı bir məlumat verməsi, həmin insanlara qarşı olan güvənin tamamilə yerlə bir olunmasına, zədələnməsinə və diplomatik çevrələrdən dışlanmasına səbəb ola bilər. Və ona görə də biz yazdığımız məlumatlarda biz gedən gündən gələn günə qədər bütün addımlarımız və görüşlərimiz haqqında ya İrkin Qədirli, ya mən mütəmadə və ətraflı məlumatlar vermişik, hətta mediada məlumatlar vermişik, orada ola-ola. Yəni söhbət ondan gedir ki, bu görüşlərin olması, faktın özü və bu görüşlərdə hansı məsələlərin müzakirə olunması öncədən bəlli idi. Biz öncədən bunu bəyan etmişdik. Və bura hər hansı bir qaranlıq məqamlarının axtarılması, hər hansı bir absurd fikirlərin səsləndirilməsi insanda qıcıq doğurur. Və mən belə başa düşürəm ki, Azərbaycan xarici siyasətinin çox bərbat olmasında bu tipli diplomatların da rolu olub bugünə qədər. Yəni, diplomatların səviyyəsi budursa, deməli, çox bərbat bir vəziyyətdir açığı. Çünki diplomatiyanın qaydalarının, qızıl qaydalarını bilməyən insanların bu haqda danışmaq ən azından ikrah hissi doğurur insanda. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, yazılan, verdiyi, istinad etdiyi mənbələri ya açıqlamalıdır, bunu sübut eləməlidir, ya üzr istəməlidir. Gecik tezi üzr də istəyəcək bu sözlərinə görə. Çünki biz danışdığımız mövzular haqqında açıq bəyan etmişik. Biz mətbuatdan heç nə gizlətməmişik, ictimaiyyətdən heç nə gizlətməmişik, açıq şəkildə demişik. Bütün görüşlərdə bir daha təkrarlayıram. Azərbaycanda islahat adında bir şeyin olmadığını, Azərbaycanda baş verənlərin sistem daxili böhranın nəticəsi olduğunu, Azərbaycanda hələ də siyasi məhbusların olduğunu və Seymur Həzinin və Əfqan Muxtarlının adını dəfələrlə vurğulayaraq bu iki jurnalistin üzərində hekayəni quraraq dəfələrlə bununla bağlı bildirmişik. Mitinqlərlə bağlı ümumiyyətlə danışığımız olmayıb. Yəni Avropa Birliyi ölkələrinin səfir və yaxud da Avropa institutlarının rəhbərləri Azərbaycanda mitinqlə bağlı niyə maraqlansın ki? Hansı məntiqlə bunu müzakirə edək ki biz? Bakı şəhər icra hakimiyyətindən aslı bir hadisədir də bu. Və icazə verməyəcək, mitinq də olmayacaq. Yəni bunun nəyini müzakirə edək ki biz? Mitinqə söhbət düşmüşkən, bu son vaxtlar Milli Şuvəliniz real arasında mitinq seçki tartışması gedir. Siz bu nədən qaynaqlandı? Yəni sizin seçki hazırlıqlarınızda mitinq mani olur mu? Yox, heç bir mani olmur. Bu münaqişə nədən yaranır? Qarşılıqlı ittihamlar nədən yaranır? Biz açığı, mən sizə lap açıq deyirəm. Təqribən 2-3 aydır bizə qarşı açıq və gizli hücumlar olurdu. Müəyyən statuslar və sosial şəbəkələrdə, medialarda, media orqanlarında, əlbəttə Milli Şuranın rəhbərliyinə daxil olan şəxslər belə.
emalarda, atmacalarda bulunurdular ki, real seçkilər məsələsində ona görə vurğulur ki, mandat istəyir. Yəni, çox eybəcər bir səslənir bu fikir. Çünki bu fikri səsləndirənlər, böyük əksəriyyəti hakimiyyətdən dəfələrlə mandat alan insanlardır. Hakimiyyətlə alver eləyib, mandat alan insanlar özləri elədirlər deyə, cəmaatı da başqalarını da elə görməyə başlayırlar sanki. Çünki özləri dəfələrlə bu alverlərdə iştirak eləyiblər, mandat da alıblar, parlamentdə də oturublar, heç nəyə də nail olmayıblar. Sanki belə çamur ataraq, realın son seçki bəyanatlarına çamur ataraq, seçki hazırlığına çamur ataraq bu işin önəmini, seçkinin önəmini azaltmağa çalışırdılar. Biz, üzr istəyirəm fikrimi tamamlayayım, biz də dəfələrlə vurğuluyurduq ki, hakimiyyətin özünün böyük marağı var ki, Azərbaycanda seçkiyə maraq az olsun. Azərbaycanda seçki institutu tamam nüfuzdan düşüb, daha da düşsün, ümumiyyətlə insanlar seçkiyə gəlməsin. Təqribən 15 il bundan qabaq, 10 il bundan qabaq seçkiyə insanları gətirmək üçün yap ayaqları mobilizə edib gətirirdi. Buna bir ehtiyac var idi. İndi buna ehtiyac da yoxdur. Yəni, hakimiyyətin məqsədi odur ki, seçkiyə heç kim gəlməsin. Bu tərəfdən də müxalifət də seçki institutunu tamamilə gözdən salırsa, biz necə ölkədə dəyişikliyə nail ola bilərik? Yəni, əsas məsələ burada fəlsəfi məsələdir. Bizim dediyimiz seçki günü deyil. Seçki sürəcidir ki, bunu bir prosesə çevirib, prosesi isə qələbəyə çevirmək mümkündür. Bugünə qədər ilham aldıqları ölkələrdən misallar gətirirlər tez-tez. Moldovadan, Gürcüstandan, Ukraynadan, Qırğızistandan, hamısında proses seç Ermənistandan seçki ilə olub. Yəni seçki bir sürəc yaradıb, sürəc dəyişikliyə gətirib. Mənim çox maraqlı, mən də prosesləri çox diqqətlə izləyirəm, amma mənim maraqlı bir şey, məsələn, Milli Şuran rəhbərliyi olsun, AXÇK rəhbərliyi olsun, heç vaxt birbaşa hücum eləməmişdi reallar qarşı. Məncə, realda ancaq, siz nədən real rəhbərliyində, təbirləri bitirdə olan adamda, şəxslərin birbaşa belə statuslar yazmışsınız şəbəkələrdə? Məncə, hər şey daha açıq və şəffaf olmalıdır. Bu nələr qaynaqlandı ki, mən? Bu, sizə qarşı bir troll hücumu vardır mı? Mən yenə təkrar edirəm, son 3 ayın istənilən Milli Şura rəhbərliyinə aid olan bir hörmətli Əlkərimlidən başqa, özü heç vaxt birbaşa özü müraciət etmirdi, amma məlum idi ki, onun da müəyyən bu proseslərdə rolu var. Və istənilən son 3 ayı götürün, analiz eləyin, yazılan atmacalardan tutun da yazılara qədər. 19 yanvar mitingindən sonra dəfələrlə biz buna suskunluqla qarşılamışıq. Amma nə qədər olar? Bu siyasəti biz çirkinliklərdən təmizləməliyik. Siyasət şəffaf olmalıdır. Siyasət açıq olmalıdır. Və biz də fikirlərimizi açıq bildiririk və bundan sonra da bildirəcəyik. Çünki Azərbaycanda ciddi bir proses baş verib. Bunu nə müxalifət, nə iqtidar görmür. Azərbaycanda nəsil dəyişib. Mən çox müşahidə edəm, məsələn, İlqar Məhəmməd Əlinin statuslarında çox agresiv reaksiya var. Məsələn, dünən Əli Kərimin statusu orada mövzuda. Çox təmkinli, çox da hücum. İlqar Məhəmməd Əlinin açıqlamasında çox agresiv bir... O tərzdən də, yəqin yazı üslubundan və tərzdən də asılı ola bilər. Ola bilər ki, burada tənqid olunası məqamlar da var. Yəni, biz bir nəfərin partiyası da deyilik və bir nəfər ətrafında birləşən bir biz ideoloji, biz kimliyi olan partiyadır. İlqar Məhməd o bizim liderimizdir, prezidentliyə əsas namizədimizdir və prezidentliyə, onun prezidentliyi uğrunda mübarizə aparacaq sonuna qədər ki, ölkədə prezident seçkilərində qalib gəlsin və haqq etdiyi yeri tutsun. Amma bu tərzdən də asılı olar. Bir də açığı bilirsiniz necədir? Üzdə bir cür olub. Publik, ictimai rəydə başqa cür olmaq. Qapalı məkanlarda bir söz danışıb, ictimai rəydə özünü yaxşı, belə xoş niyyətli göstərmək də siyasətçiyə baş ucalığı gətirən məsələ deyil. Siyasətçi yalan üzərində qurulmamalıdır siyasətini. Siyasət daha şəffaf olmalıdır və siyasət Azərbaycanda gözəl, şərəfli bir peşə olmalıdır. İndi siyasətdən hamı iyrənib. Siyasətçi sözündən də, siyasət sözündən də hamı iyrənib. Biz bu ittihamlar şərtində, mənim üçün maraqlı dedik, Elmullah Fətullayevin statusu. Çox, mən dəqiq yazmıyordu ki, Rüyalıdan AXÇK arasında, xalq hərəkatında belə qarşı durmalar var. Biz kimə inanırıq? İndi düzdür, biraz o mövqeyində... Mən şəxsən... Sadə insanlar da bu. Lap yaxşı. Mən Azərbaycanda bugünə qədər real yox idi siyasi səhnədə 25 ildə, son 25 ilin son 1 ilini biz partiya kimi fəaliyyət göstəririk. Son 9 ildə də hərəkat kimi fəaliyyət göstərmişik daha çox. Və bu real yaranan günə qədər, yəni 2009-2010-cu ilə qədər Azərbaycanda real adında təşkilat yox idi. Birləşməyə, qalib gəlməyə, iqtidarı devirməyə kim mane olurdu?
Bugünə qədər 11 birlik modeli olub Azərbaycan müxalifətində. Heç biri uğurlu olmayıb, buna real mane olurdu. Biz yox idik onda siyasi səhnədə. Yəni, bugünə qədər baş-baş verən problemlər xroniki problemlərdir. Bir realın istədiyi odur ki, o xroniki problemlərdən, o xroniki xəstəliklərdən Azərbaycan siyasətini xilas etsin. Hamın kimin necə olduğunu görsün. Və əhalinin də, mən şəxsən çağırışım da ondan ibarətdir. Əhali də müxalifəti bir yekcins, yekdil və bir bütöv kimi görməkdən vaz keçsin. Belə olmalı deyil. Müxalifətdə fərqli fikirlər var, müxalifətdə fərqli ideologiyalar var, müxalifətdə hərə öz qrupunu dəstəkləsin, hərə özünə yaxın olduğunu, ideoloji olaraq yaxın olduğu qrupu, siyasi təşkilatı dəstəkləsin. Bu zaman ölkənin də siyasəti irəli gedəcək. Biz, məsələn, cümhuriyyətçilərik, biz parlament respublikası istəyirik və bunun üçün çalışırıq. Amma, məsələn, başqa bir A partiyası prezident respublikası istəyir və bunun üçün çalışırsa və onun rəhbəri gecə-gündüz ən böyük arzusu odur ki, heç olmasa bir dəfə Azərbaycanda prezident olsun. Olsun, yəni onlar da prezident üsul idarəsi uğrunda çalışsınlar. Bunun nəyi pisdir ki? Əgər bizim məqsədimiz bu sistemi dəyişməkdirsə, bu iqtidarı dəyişməkdirsə və Azərbaycanda normal sistem qurub, normal hökumət formalaşdırmaqsa, hərəsi bir yerdən bu işi görsünlər. Burada problem yoxdur. Əslində müxalifətin birlik çağrıları, müxalifətdə birlik yoxdur mesajını hökumət verir. Və hökumət maraqlıdır bu mesajda. Müxalifətdən kim bu mesajı dəstəkləyirsə, deməli, hökumətin əlini oynayır. Son olaraq bir sualım var ki, buyurun. İlham Əliyev, yəni 2019-cu il əvvəlindən başlayaraq, bir sıra yüklü açılımlara başlayıb, belə deyək, bir görüntü var arada. Siz necə hesab edirsiniz? Hakimiyyətin siyasi qədər sona da çatacaq mı bu prosesləri həyata keçirmək üçün? Hələlik baş verənlər islahat deyil. Çünki islahat institusional prosesdir. Bunun üçün qanunlar dəyişməlidir, konstitusiya dəyişməlidir, normal siyasi mühit yaranmalıdır. Amma baş verənlərdə boş şey də deyil. Nəsə baş verir. Və bu baş verənləri ciddi analiz etməlidir siyasi təşkilatlar. Biz bir gözümüzü, qulağımızı qapadıb deyək ki, hər şey imitasiyadır, heç nə baş vermir. Bununla biz heç proseslərdə öz mövqeyimizi və öz yerimizi tuta bilməyəcəyik. Yəni, müxalif camiyəsi olaraq, ümumilikdə deyirəm. Baş verənlərin bir çox səbəbi var. Bu, xoş niyyətdən də doğmur. Bu, ehtiyacdan doğur. Və ehtiyac yaranıb ki, Azərbaycanda bugün, ehtiyac yaranıb ki, müəyyən dəyişikliklərin startı verilsin. Və bu siyasi iradə olacaqsa, bu əgər qanunvericilik dəyişiklikləri ilə, ölkədəki ictimai siyasi vəziyyətin dəyişməsi ilə nəticələnəcəksə və ölkədə bir açılım olacaqsa, iqtisadiyyatda, siyasətdə, sosial həyatda, məsələn, QHT qanunvericiliyi dəyişəcəksə, məsələn, vəkillərlə bağlı qanunvericilik dəyişəcəksə, məsələn, siyasi partiyalarla bağlı qanunvericilikdə dəyişiklik olacaqsa, sərbəst toplaşmaq, söz azadlığı ilə bağlı, bugün blok qoyulmuş saytlara götürüləcəksə həmin bloklar. Bütün bunlardan sonra qanunvericilik şəklində təsbit olunmuş addımlara biz islahat deyə bilərik. Bugün baş verənlər ehtiyacdan doğan addımlardır, zəruri addımlardır. Və bunun nə ilə sonuçlanacağı yaxın zamanlarda görünəcək. Əgər bu həm iqtisadi problemlərdən doğan addımlardır, yəni ehtiyac buna yaranıb, həm siyasi problemlərdən doğan, həm qonşularımızda baş verən hadisələrdən doğan zəruri addımlardır. Çünki Ermənistandakı siyasi dəyişiklik Azərbaycana istər-istəməz təsir edir. Və bu addımlar zərurətdən doğur. Amma bu islahat deyil. İslahatın olması üçün institusional dəyişikliklərə ehtiyac var. Bu, bir məsələ var, Qudrət Sənqil, hökumət yönlü deputat partiyası deyək. Açıq maraqlı bir açıqlaması oldu bu günlərdə ki, müxalifət, radikal müxalifət deyək. Kütləvi, bir müddət kütləvi aksiyalardan imtina edib, hakimiyyətə islahatların həyata keçirilməsinə möhlət verilməlidir. Yəni, siz necə düşünürsünüz? Həqiqətən bu imkan verilməlidir hakimiyyətə? Ən azından hər bir siyasi təşkilatının öz dəsti xətti var. Onun işlərinə qarışmaq doğru olmazdı. Amma ən azından atılan addımların analizinə ehtiyac var. Bugün ən böyük çatışmayan cəmiyyətdə budur. Bir tərəf, yəni hakimiyyətdir ki, biz köklü, nə bilim, inqilab islahat eləyirik. Müxalifətin bir kəsmidir ki, bu boş şeydir, imitasiyadır. Amma həqiqət hardasa ortadadır. Və mənim ən böyük istəyəm və arzum ondan ibarətdir ki, mən bir neçə dəfə belə geniş məqalələrlə Turan Agentliyinə də geniş bir məqalə yazmışdım. Mənim ən böyük arzularımdan biri odur ki, biz həqiqətin nə olduğunu və bu baş verən addımların ciddi analizini görək. Əgər bu analizlər, əgər bu debatlar, diskussiyalar hakimiyyətin doğru addımlar atacağı yönündə istiqamətlərə kömək olacaqsa, olsun. Burada problem yoxdur. Yəni, biz bizim verdiyimiz ideyalar və bizim verdiyimiz hər hansı bir yol xəritələri hakimiyyət tərəfindən götürülüb istifadə olunacaqsa, lap yaxşı.
Bunun nə problemi var ki? Amma kimsə düşünür ki, nə vaxtsa buna icazə ilə inqilab icazəsi verəcəklər. Onlar da inqilab icazəsini gözləsinlər Bakı şəhər icra hakimiyyətindən. Yəni hərənin öz bir yolu var. Hər bir siyasi təşkilat mənə elə gəlir ki, öz prinsiplərinə uyğun olaraq o yolu getməlidir.